Bəli, mən indi sizin diqqətinizə çox sirli, məxvi bir kitabı çıxaracağım. Nə üçün? Məsələ ondadır ki, bu kitabı axtarın, tapa bilməyəcəksiniz. Onu Rusiyada da tapmaq qeyri-mümkündür. Müəllifi haqqında çox az məlumat var. Belə bir fikir var ki, Yakov İliçov uydurma attı. Bu kitabın arxasında müəllif tamam başqa insandır. Beləliklə, Yakov İliçov Türk kərvanı. Bəli, bu kitabı oxusanız, bu kitabı bəli dalsanız, 1920-23-cü ildə, yəni Azərbaycanın, Türkiyənin, Rusiyanın taliyi həll edilən bir vaxtda nələrin baş verdiyini biləsək. Gizli sənətlər buradadır. Özü hamısı Azərbaycan dilinə tərcümə olunub yüksək səviyyədə. Bəli, bu kitab 1987-ci ildə Vilayət Rüstəmzadə kimi Azərbaycanın çox möhtəşəm bir tərcüməçisi. O şair tərcüməçisi. Şair tərcüməçisi. Onun ustad qələmindən çıxıb indiki tərcüməçilərə qətiyyən aldan. Bu, peşəkar bir qələmindən çıxmış tərcümədir, mükəmməl tərcümədir. Nədir? Bəli, bu birisi nə haqdadır? 1920-ci ili, 21-ci ilin sonunda Bakıya çox məxvi, qızılla, silahlarla, mütəxəssislərlə dolu bir qatar gəlir. Heç kim bilmir bu qatarda kimlər gedir. Kim gedir? Komandarım, yəni Qızıl Ordunun başçısı Mikhail Frunze oradadır. 83 nəfər çox ciddi mütəxəssis onlar da gedir. Yola çıxıblar, yükləri qızıldır, neftdir, silahdır. Bu, onlar gedirlər. Hara gedirlər? Gedirlər Türkiyəni Antantanın əlindən xilas etməyə. Bəli, bizim 1920-23-cü illər haqqındakı anlayışlarımız stereotipdir. Yalancıdır. Əslində, hadisələr daha mürəkkəb olub. Bəli, biz hadisələri bəsitləşdirməyi sevirik. Halbuki sənətlərə baxsanız, arxivləri geçsin. İlk növbədə bu kitabı oxusanız, görəcəksiniz ki, 20-23-cü illərin əsas qəhrəmanları, pərdarxası qəhrəmanları kim olub? Sözsüz ki, o dövrdə, bəli, Türkiyə gəlir Azərbaycanı 1918-ci ildə xilas edir. Ancaq 1918-ci ilin noyabrından başlayaraq Türk özü məhv olub. Türkiyə yox idi, Rusiyada yox idi, Azərbaycanın da taliyyə duman altında elə bir geopolitik layihə lazım idi ki, bax, bu üç ölkəni birləşdirsin, onları məhv etmək istəyən Antantaya barmaq sirkələsin ki, həmin dövrdə, bəli, Sovet Rusiyasının Avropada inqilab nəzəriyyəsi özünü doğrultmur. Lenin panikaya düşür, panikaya düşəndə Nərimanov deyir ki, inqilab Avropada yox, şərqdə olacaq. Leninin üzünü ona tutur, deyir ki, hanı o inqilabçı şərqdə lazımı vaxtda, lazımı anda Nərimanov müqəddəs bir söz çəkir. Deyir, Mustafa Kemal, bəli, belə bir inqilabçı var, onun adı Mustafa Kemal. O dəqiqələrin deyir ki, əlaqələr qurmaq lazımdır. Və bu andan başlayır böyük bir oyun. Əslində bizim taleyimizi nələr həll edib, bax, bu kitabda özünü göstərir. Məxvi sənətlər buradadır. Bu cür ciddi siyasəti həyata keçirdən xüsusi istedadlı insanlar var idi ki, əslində bu fikri Leninin bir başa göstərişi ilə İbrahim Əbilov həyata keçirdir. Bəli, biz Əbilov deyəndə ancaq bir qəsəbəni nəzərdə tuturuq, bəli. Əslində isə Əbilov böyük möhtəşəm bir iş edir. Gedir Atatürkün yanına. Başa düşür ki, Türkiyədə nələr baş verir, nələr lazımdır Atatürkə, Mustafa Kemal Paşaya. O dövrdə çox çətin bir vəziyyət idi. Lenindən yardım almağa Çerkez Etem adlı bir adam da istəyirdi. Yəni, orada çox adam istəyirdi ki, Lenindən su istifadə etsinlər. Məhz Əbilov bütün o adamların içindən Mustafa Kemal Atatürk'ü seçir. Təcili telegram vurur ki, silah lazımdır, qızıl lazımdır və o dövrdə doğrudan da böyük bir geopolitik oyun oynanılır. Onun nəticəsində bugün Türkiyədə var, Rusiyada var, Azərbaycanda var, Qars müqavilələri imzalanır. Bəli, stereotip yanaşmayın. Hadisələr 20-23-cü illərdə çox-çox çətin idi, qəliz idi və bu hadisələr, məsələn, orada çox maraqlı yerlər var ki, sən demə o dövrdə, əvvəla Frunze oraya Rusiyanın nümayəndəsi kimi yox, Ukraynanın nümayəndəsi kimi gelmişdi. İkinci, həmin onun nümayəndələyinin damında Azərbaycan bayrağı da dalğalanırdı. Əsas insan heç də Aralov deyildi, yəni Rusiyanın, Sovet İttifaqının səfiri orada. Əsas adam İbrahim Əbilov idi, bütün Sakarya döyüşləri.
orada göstərilir. Bütün o döyüşlər necə təşkil olunub. Afyon döyüşləri, ümumiyyətlə cəbhənin yarılmağı, Antantanın darmadağın edilməyi, bunlar Nərimanov, Əbilov, Lenin, Trotski, Mikhail Frunze və digərlərinin doğrudan da şücə, onlar tarixi dəyişirlər. Onlar məğlubiyyəti qələbiyə çevirirlər. Və mən sizə məsləhət görərdim, əgər siz bu hadisələrdən baş çıxarmaq istəyirsinizsə, mütləq Türk kərvanı, Yakov İliçovun siz bu əsərini oxumalısınız. Taleyin işidir ki, Azərbaycan dilinə tərcümə olunur. Bax, biz istəsək indi bu əsəri yaza bilməliyik. Heç kim yazılmaz, heç kimin qüdrəti yoxdur. Arxivlərdə heç kim eşələnməyəcək, şahidlərlə heç kim danışmayacaq. Bunlar hamısı var Azərbaycan dilində və orada göstərilir ki, Atatürk necə İbrahim Əli Əbilovu sevirdi. 1923-cü ildə artıq geopolitik layihə həyata keçirdikdən sonra kitabın sonu onunla da bitir. Atatürk Əbilovla birlikdə gedir İzmirə. Xalq təsərrüfatı sərgisi qururlar. Atatürk orada çıxış eləyir, deyir ki, biz qələbə çalmışıq. Azərbaycanın sayəsində qələbə çalmışıq. Hətta o sözü də işlədir. İbrahim Əbilovu göstərir və deyir ki, bundan sonra böyük ticarət başlayacaq Azərbaycan, Rusiya, Türkiyə arasında və birdən-birə İbrahim Əbilov başlayır əyilməyə. Sən demə onu zəhərləyiblər. Və bunlar hamısını, bax, əsərdə çox gözəl göstərir. Tez İbrahim Əbilovu, Atatürk deyir, şəxsi həkimim gəlsin, bütün Türkiyənin həkimləri tökülürlər, necə onu yarırlar, necə onu xilas etmək istəyirlər. Atatürkə deyəndə ki, Əbilov dünyasını deyişib, Atatürk doğrudan çox sarsılır. Və deyir ki, mən onun meydini mumiyə eləyib saxlayacağım. Alimlər deyir, siz nəsiz neynir? Yəni, Atatürkün ona olan, deyir, mən unsuz qala bilmərəm. Mənim qələbələrimin, təfəkkürümün, hamısının əsası, bax, bu İbrahim Əbilovdur. Xatırladıram ki, İbrahim Əbilov da tək deyirdi. Yusif Sadə, məşhur, bəli, Zerkla, Klaranın atası, belədir. Çox qəribə talib. Yusif Sadə də onunla bir yerdə idi. Yəni, Azərbaycanın çox böyük nümayəndə heyəti vardı. Gəlin, belə danışaq. Bilirsiniz necədir? 20-23-cü illərdəki hadisələr haqqında çox yanlış, bəsit informasiyamız var. Bizim taleyimizi əslində, bax bu kitabda olan hadisələr, bu kitabda olan hadisələr həll edir. O kitab haqqında da deyək ki, o kitab Kiril əlifbasında da gördüyünüz kimi çox köhnə bir nəşirdir. Onu yenidən Latın əlifbasında nəşr etməyə dəyər. Məncə serial çəkə bilərik. Mənə elə gəlir ki, bu film serial çəkə bilərik. Vaxtımız bitdi. Bəli, Rusiya, Azərbaycan, Türkiyə kinematografları götürsünlər bu haqqında. Qəşəng film çəksinlər. Özü bu siyasət bir gün Bəli, bölgədə hakimdir, bu siyasətə qayıdım. Onun üçün də mən bu əsəri sizin diqqətinizə çatdırdım. Mübahisəli mövzudur, ancaq oxuyun. Təşəkkür edirəm, Həmid. Ümid edirəm ki, tamaşaçılarımızda maraq oyada bildin.